Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı çoxalıb. Nazirlər Kabineti yanında operativ qərargahın bu barədə olan məlumatını təqdim edirik. Beləliklə, ölkəmizdə son sutkada koronavirusa 15 yeni yoluxma faktı qeydə alınıb. 7 nəfər müxtəlif xəstəxanalarda müalicə olunaraq sağalıb və evə buraxılıb. Ən sevindirici hal ondan ibarətdir ki, koronavirusdan yenə də ölüm faktı qeydə alınmayıb. Xatırladaq ki, dünən yoluxma sayı 12 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 63 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 1988 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə və koronavirusla mübarizədə həmrəylik göstərməyə çağırır.